Mən elə şehirlerim var ki, nə bilim, hər yerdə hamız şey eləyir, yani xalq bu cür şehir yazmışam xalq üçün. Xalq zəhmət çəkməlidir, məni yaxşı yaşatmalıdır. Hə, şairsən deyə. Güclü şairəm, Nəsimidən güclü şairəm mən. Ay, elə demədi, ay Fuad. Ay, necə yəni elə demədi, Nəsimidən güclü şairəm, dəfak. Anamın can Nəsiminin adı var axı. Ama benim dadım var da, ben demiştim ancak çay içeceğin şehrini içtim sen. Allah he, anamın canı zor şehirdi. Ben yazmışam da o, benim şehrimdi da o. Fuat, bir de mahnı ile de o şehri, sen Allah. Ha, deyim. Yani ki ben şehrimi Nəsimi yaşasaydı, kişi kimi düzün denen. Korma, heç bir cinayet məsuliyyatsız adı yoktu. Nəsimi yaşasaydı, elə şehri yazabilirdi. Ay Fuad, anamın canı Azərbaycandayam, öz arazindeyim. Ha, başa düştüm, başa düştüm. Özel yerə yaxın bir yerdeyim. mən o çıxıb Space kanalında dedim ki, mən Nəsimdən daha güclü şairəm. Ha. Nəsimi anamın canı, Nəsimi də Nəsimi də bro. Ha, mən niyə görə özümü Nəsimi ilə müqayisə edirəm? Çünki ədəbiyyatımızın ən güclü şairi odur deyə. Mən özümü ən güclü ilə müqayisə eləməliyəm də. Dayıb Nizami Gəncəvi ilə Füzuli kimi şairlərlə müqayisə eləməyəcəm ki mən özümü. Ay Fuad anamın can bizi vertolyotla götürəcəklər. Bu nə söhbətlərdir? Aa qorma. Allah nə qorxma Nizami Gəncəvi hara mən hara sən hara. Aa məni söyle deyib bu video. Anamın canı xalqın qibdə elədiyi şairdir. Aa ki mən Nizami Gəncəvidən güclü şairəm nə danışırsan sən? Onda bir tane şehirde bakın. Nizami Gəncəvinin şehirlerini mən əzbər bilirəm. Aa əzbər bilirəm yox. Nizami Gəncəvi şehirlerin hökmüdarlara həsr eləyib. Yazıb şehri vurub qoltuğuna, gedib hökmüdara deyib ki, belə poemam var, xoşun gəlir, istəyirsən, mən amma yazmaram hökmüdara şehir. Fuad, oxu bir tane şehri ve yaxşı qiymətləndirə şehri ve. Dene, bəs gedəcəydi çay içməyə, oxu. Ha. Sanki bu dövrə aiddir, bu dövrə. Bütün dövrlərə. Ay, o bütün dövrə. O çarıq dövründə bəs gedəcəyi çay içməyə var idi. Ha. Hə, onda da var. Yaxşı denə. Bunu qız oğlana deyim. Kayd edin uşaqlar, kayd edin. Qoy atmosferi. Mahnını biraz yaxına qoy. Nəyi hara qoyum? Mahnını biraz yaxına qoy. Hamı kayd eləsin uşaqlar. Şeiri sonra yenə baxmaq istəyirəm şeirə. Hamı kayd eləsin. Beysdə yazışdıq, nömrəmi aldın. Beysdə yazışdıq, nömrəmi aldın. Sən mənim gözümdə şirin xəyaldın. Meylini abırsız şeylərə saldın. Bə demişdin ancaq. Çay çəkik. Elə bil ki, qız deyir də bu oğlanı. Hə. Toxunmayacağım deyib mənə toxundun. Verdiyin sözləri nə tez unutdun. Qışqırdım, əlinlə ağzımı tutdun. Və demişdin ancaq, çay çəkik. Qolumu əzmisən gömbələm göydü. Əməlli qurtçala. Ha. Qolumu əzmisən gömbələm göydü. Dedin ki hər yerdən münasib öydü. Allah bəndə var, anamında. Qonşular səsimə divarı döydü. Və demişdin ancaq. Çay səcik. Kiraya qalır, ona görə bilirlər kiraya. Ha, gitme. Mən sənə inanıb bel bağlamışdım. Mən sənə inanıb bel bağlamışdım. Səni xəyalımda qucaqlamışdım. Onu ancaq ərimə saxlamışdım. Və demişdin ancaq. Çay səcik. Demişdin gəl mənə bişir yumurta. Mənə toxunduqca gedirdim çorta. İşim indi qalıb ancaq aborta. Bə demişdin ancaq. Çay səcik. Bə demişdin ancaq. Çay səcik. Sağ ol.
Mamet çok sağ ol, merhamet çok sağ ol. Ha kurtardı lan. Kurtardı anamın canı. Bunu hansı kitaba yazmak olar ki? Bunu... Ay kitap çıkardıram ay Müslüman. Ne? Kitap çıkardıram, şehir kitabı. Anamın canı belə çıkartma, dava söz söhbət düşəcək. Ne? Ha mən söz söhbət vermədim. İddialı son ne son olsun o. Fuad, aburcum, o sözleri yazılacak sözleri. Düzdür, belə... Aa, nə danışırsan? Mən spesə biri deyək ki, belə şehir olur.